Ey İslam alemindeki bütün Müslümanlar, alimler, alim olmayanlar, tehkikatçılar, yazıcılar, akademikler vesaire vesaire bütün sahe ve peşelerde olan kesler, sizi meydana çağırırım. Mənə vur tut bircə rəvayət gətirin. Yaxşı diqqət edin. Vur tut bircə rəvayət. Sizə bir həftə, bir ay, bir il möhlət vermirəm, yox. Yox, yox, xeyr. Nə qədər ürəyiniz vaxt istəyir götürün. Bircə rəvayət gətirin ki, sənədi səhih olsun. O hədisin üzərində İslam alimləri ittifak etsin. Özü də bu hədis hansısa bir səhabə barəsində deyilsin. Əlidən başqa, bax bu sözlər onun barəsində deyilsin. Birincisi, səni yalnız mömin sevər və sənə yalnız münafiq nifrət bəsləyər. İki, əlini sevən məni sevmişdir. Əliyə kin və nifrət bəsləyən mənə bəsləmişdir. Əlini incidib ona əziyyət verən mənə əziyyət vermişdir. Əlini söyüb təhqir edən məni söymüş sayılır. Bax bu dörd nəs, bu dörd məzmun. Sizi meydana çağırıram ki mənə göstərərsiniz ki Əlidən başqa hansısa bir sahabə barəsində bunlar deyilib. Səhih olsun və üzərində ittifak edilsin. Kimsə deyər ki Buxarıda var, Buxarı sizə höccətdir. Raviləri bir dəstən Nasibi, Xəvariş və Əli ibn Əbu Talibə nifrət bəsləyənlərdir. Buxari bizə necə höccət ola bilər? Qərəzlə dolub daşan hansı bir kitab bizə höccət ola bilər ki? İndi kimsə deyər ki, gedin öz kitablarınızdan danışın, sizdə belə deyil. Əla, gözəl, gəlin belə edək. Gəlin hər iki tərəfdən müştərək hədis götürək. Üzərində yekdil fikir olsun, səhih olsun. Sizi meydana çağırıram. Hansı səhabə istəyirsiniz, böyüyündən tutmuş kiçiyinə qədər? Əziz izləyicilərin nəzərinə çatdırım ki, bu rəvayətləri Zəhəbi səhih bilib. Bax, bu dörd rəvayətdən ən azı üçünü Zəhəbi səhih hesab edib. Hakim Nisaburinin Əl-Müstədrak Ələs-Səhihəyn kitabı. Üçüncü cild, səhifə 121-122. Birinci rəvayət budur. Peyğəmbər buyurdu, əlini söyüb təhqir edən kəs məni söymüş sayılır. Bu, isnadı səhih olan hədisdir. Baxmayaraq ki, Buxarı və Müslim bu hədisləri gətirməyiblər. Bu hədis barəsində Zəhəbi də deyir ki, səhihdir. İkinci hədis, Əliyə əziyyət verib onu incidən məni incitmiş sayılır. Hədis səhihdir, ancaq o ikisi bunu qeyd etməyib. Haşiyədə Zəhəbi deyir, səhihdir. Və beləcə, kim əlini sevsə, kim əliyə nifrət bəsləsə,